Salam, aziz güzel dostlarım, akşamınız hayır olsun. Çok da sizin kabağında böyle bir videodan çıkmamıştım. Aziz güzel dostlarım, herkes yaya doğru hazırlaşır. Herkese güzel istirahatlar arzulayıram. Benim işim prognoz vermekti diye. Sizler için bu yayda kabağdan bizim için geleceği olan bazı tehlikeler ve neler neler ki hissedirəm ve analiz edirəm. Onları demek istedim. Bundan evvelki videoda ve bu videoda çoxu komentariyalar yazmak ve like eləmək lazımdır ki, spamdan çıxım ki, sizler için canlı açabilirim ve sizlere prognozlar verebilirim. Sizler ise bir çoxları, bazı klublarda orada burada gelip özünü reklam edilen ve ölmüş leşleri satıp 5-10 manat kazanıp biznesle məşğul olan sosiska-masiska bırakan neyse bu kimi şekil çekip fotoğrafım diye 1000 lira oyundan çıkan reklam edilen yani güç mövzularla başı karıştırılmış güveşinin yarışmaları keçirdərək yani siz onların 5-10 manatına veya telefonuna kalmış şəxslər hansı ki minlərlə izləyirsiniz onları, onlara deyirəm. Harda, necə, nə vaxt, nətər etmək lazımdır? Buyurun canlıya girin, mən sizə deyəcəm. O yarışlar keçirdənlərin 99%-i hamısı sizi aldadır, cibi bizə gedir. Heç kim heç nə də uda bilmir. Siz yalandan arada bir dənə uduş verir. Qalan hamısı sizin pullarınızdan Maldiva adalarında, xaricdə, orada, burada. Yanına da bir iki dənə gic gedələrə salaraq istirahatlar edir. Ve biri deyir ərdir, biri deyir nə bilim ərə gitmişəm. At düşüləri olan insanlar, bəzilər özlərini bugün... Yəni siz nə qədər yəni geridə qalmış bir insanlar olasınız ki, kimlərsə gedib sizin pullarınızla hansısa adalarda orada burada istirahat edir. Siz onların dalınızı güdürsünüz. Ve bu kimi tezlerken ben de pis oluram. Ben ona göre çoktan çıkıp böyle bir şeyler video paylaşmamıştım. Buyurun sizin hayat tarzınız için, hayatta yaşamak için lazım olan prognozlar, lazım olan analizler, politika izlemek lazımdır. Defelerle ben sizlere dediği şeylere düz çıktığınızı güzel bilirsiniz. Son zamanlar Meymun çiçeği xəstəliyini mənim 26 oktyabr 2020-ci ildə elədiyim paylaşımda Instagram sayfaya baxın. Konkret yara tipli xəstəliyi gələcəyini demişdim. Neyse bu kimi şeyler çoxdur. Sizler için gələn qabağdan çok çətin aylar, illər gözlənilir. Bütün dünya için, herkes için. Ve mən demiştim vaxtıyla pul saxlamaq lazımdır, un, her şey bağlanacak. Yani bu kimi şeyler artık öz yerini tutup bilirsiniz. Daha güzel analizler, daha çetin şeylerin neler olacağını mən sizlere çatdıracağım, aziz dostlarım. Çoxdan mən canlı yayım açmamışam, prognozlar vermemişim. Herkes yine de deyirəm, çölde biraz gün çıxır diye. Bəzi şeyler başı karışır, eləyir, elə bilirsiniz ki, her şey normal olacak. Tabii ki, mən onu olmaqdan yanayam ve olmaq için de mən sizler için tabii ki, bəzi yollar göstermek fikrindeyim ki, hansı olaylardan kaçmaq lazımdır. Siz her defa Allah korusun demeyle keçirsiniz. Allah bizi yaradıb, Allah bizi korumayacak. Buna bir baş bilin. Allah sizi kömək olsun. Ona göre de demek istedim ki, aziz güzel dostlarımız, beni spamdan çıxartdığı təqdirde yaxın günlerde inşallah mən sizin için büyük prognozlarla karşınıza çıxacağım. Ve tabii ki Allah'ın izniyle mən çoxlu şeyler size izahlarına diyeceğim, çoxlu şeyler danışacağım. Bu güveşinlere koşulan, evde olan o bazı işsiz, güçsüz kadınlar, hanımlara da deyirəm, az olun bunun dalını, onu bunu güdün, bastinin. Bu cür elə deyicə savadsızlaşırsınız,
Geridə qalırsınız, vaxtınızdan boşunuza gedir və evləndiyi sabah erkəkdir ki, bunlar qaman bu kimi şeylər olur. Sizin vaxtınızı almaq üçündür bu bəzi blogerlər. Bəstinin belə şeylərə baxdığınız atın, siyasəti izləyim ki, sabahki günü necə olacağınızı heç olmasa özünüz də biləsiniz. Amma mən siyasətdən çox olaraq da bir şeylər hisslərimizi sizlər üçün çatdıramam. Və siz mənim kimi adama bir çoxları çamur atmaqla məşğulsunuz. Təbii ki, mən bu sözləri ki, bəzi bloggerlər falan, onu farşı çərçivəsindəkilər də mənə istəməklə məşğul olacaq, təbii halda fake profillərlə. Amma siz mənim arxamızda olun, əziz gözəl dostlarımız. Çünki mənim dediklərim sizə bir çox hallarda həm kömək edir, həm yol göstərmiş olur, həm də qabaqdan gələn daha çox gərgin illərdən sizin xəbərləriniz olduğu təqdirdə qabaqcadan nə etmək lazım oldu bilmiş olarsınız. Allah sizləri qorusun. Allah sizi pis insanlardan qorusun. Kommentariyaları yazın, like qoyun. Mən spamdan çıxardım. Yaxın günlərdə sizlər üçün mən istəyirəm. Canlı açım, çoxdan eləməmişəm. Bu yay və bu ilin sonunda olacaq olan bəzi proqnozlar verim. Sonra yaya başımız qarışacaq və biz sizə bəzi proqnozlar verə bilməyəcək, həbələ gec olacaq bəzi şeylər üçün, həbələ Türkiyə üçün, Rusiya üçün, bütün dünya üçün proqnozlar, həbələ Azərbaycan üçün vermək istəyirəm. Sizlər əgər istəyirsinizsə, təbii ki.